Dekabrın 26-14 saatli cəzaçəkmə müəssisəsində plan üzrə aparılan ümumi axtarış tədbirləri nəticəsində məhkum Hüseynov Mehman Rafiq oğlu müəssisənin rejim nəzarət şöbəsinin böyük inspektoru Ədliyyə leytenanti Abalov Ali Ələddin oğlunun qanuni tələblərinə tabi olmayaraq ona qarşı zor tətbiq edib. Fiziki müqavimət göstərək sonuncu bədən xəsarəti yetirib, xidməti otaqda olan əşyaları dağıdaraq sındırıb. Bu barədə penitensiyar xidmətdən məlumat verilib. Qeyd olunub ki, hadisə zamanı xəsarət alan Abalov tibbi yardım göstərilməsi məqsədilə müəssisəyə təcili yardım briqadası çağırılıb. Mehman Hüseynov üzərində axtarış aparılarkən saxlanması qadağan olunan 461 manat məbləğində pul aşkar edilərək götürülüb.